Quba rayon sakini Emin Tosayev Ədliyyə Nazirliyi qarşısında tək adamlıq aksiya keçirib. Belə ki, bir neçə il öncə onun atası Binəli Tosayev Rəcəb İvazovun avtomobilinə minib. Rəcəb İvazovun avtoqəza etməsi nəticəsində Binəli Tosayev sağ ayağının amputasiyası, böyrəklərinin sıradan çıxması, sağ omba sümüyünün çatı, bel sümüyünün çatı, kəlləbeyin travması və beynə qan sızma olaraq ağır bədən xəsarətləri alıb. Nəticədə ailə müalicə üçün 21.500 manat vəsait xərcləməli olub. Vətəndaş bildirir ki, həmin vəsaitin şikayətçi olduğu Rəcəb İvazov tərəfindən zərər çəkmiş şəxsə ödənilməli olduğu məhkəmə qərarları ilə təsdiq edildiyi halda bu qərarlar icra olunmur. Emin Tosayev iddia edir ki, buna səbəb Rəcəb İvazovun qohumu Ayaz İvazovun prezidentin cangüdəni vəzifəsində çalışdığı üçün gedişata müdaxilə etməsidir. Təfərrüatlar video reportajda. Atamın məhkəmə qərarları hökmü olduğuna görə İcra Quba rayon İcra Probasiya şöbəsi icra eləmir və məhkəmə qərarlarına müdaxilə var. Hal-hazırda 03 avqust 2021-ci il tarixdə Ali Məhkəmə Quba rayon məhkəməsinin qərarı və Sumqayıt Apellyasiya Məhkəməsinin qərarı düzgün olan qərarları ləğv edərək Sumqayıta yenidən baxışa göndərdi. O hansı əsasla yenidən baxışa göndərdi? Çünki bu hal-hazırda birinci qrup əlildir. Yataq xəstəsidir, aparatla yaşayır, dializ xəstəsidir. Və bu qərarlar əsasında məhkəmə qərarlarında 21.500 dəymiş maddi və mənəvi ziyan var. Onu Əzov Rəcəb ödəmir. Dəfələrlə Quba rayon polis, Quba rayon icra və probasiya şöbəsinə müraciət eləmişəm. Bu gün sabah deyir, ancaq o Əzov Rəcəb Allahquluoğlu öz əmlakını qəsdən sataraq, özgələşdirərək məhkəmə qərarlarına yayınır. Qəsdən yayınır. Mən müraciət eləyirəm. Bu gün sabah deyirlər 3 ildir. 3 ildir yəni aldadırlar. Get sabah olacaq, get bir gün olacaq. Axırı bu qərarları icra eləyən olmalıdır ya yox. Bundan Ədliyyə Nazirliyinə rəsmi müraciət eləmisinizmi? Bəli, bəli, rəsmi müraciət eləmişəm. Araşdırılacaq, ancaq heç bir cavab yoxdur. Hansısa bir səlahiyyətli şəxs sizi görüşə dəvət edibmi quruma, yoxsa yox? Bir dəfə Quba rayonunda mən görüşdə olmuşam. Cənab Nazirin mavini Ceyhun Həsənovun qəbulunda olmuşam. O vaxtı zərər vuran pensiyasiya xidmətdə idi, bir saylı Qaraqutulu kəndində. Ancaq o da Cənab Nazirin mavininin dediklərini nə tapışırıq və onun heç birini eləmədi. Heç birini. İndi bu cəhəsini də qutarıb, bu qərarların heç birini icra eləmir. Səbəb odur ki, o zərər vuran Əzov Rəcəb Allahquluoğlunun bacısı oğlu Ayaz Eyvazov müdaxilə eləyir. Cənab prezidentin cangüdəni vəzifəsində işləyir. O qərarları hamısı da müdaxilə eləyir. Ayın 4-ü, avqustun 4-ü 2021-ci ildə Quba rayon İcra Probasiya şöbəsində oldu. O zərər vuran Əzov Rəcəbin oğlu icraçıya deyir ki, sənə zəng gəldi mi? Bu nə deməkdir? Atam birinci qrup əlildir. Mən nətər eləyim mən? Mən bilmirəm axı. Atamızın adı soyadı? Tosoyev Binəli Adimoviç. Ədliyyə Nazirliyinin tələbim budur ki, bu məhkəmə qərarlarını qanuni icra eləsinlər. Bax, burada hamısı buradadır. Baba, hamısı. Bax, bütün qətnamələr, hökum, hamısı bax buradadır. Bax. Məhkəmə niyə çıxardı onda bu qərarı? Qərar qəbul olunubsa, İcra probasiya icra eləməlidir bunu. Hacı eləmirlər qardaş. Mən neyiniyim? Hara müraciət edeyim? 2019-cu ilin 24 yanvar tarixdə Quba rayon məhkəməsinin hökmü çıxıb. 17.500 manat. 12 aprel 2019-cu ildə Sumqayıt Apellyasiya Məhkəməsinin cinayət kollegiyasının qərarı var ki, 21.500 manat Əzov Rəcəb Allahquluoğlundan alınsın, Tosoyev Binəliyə verilsin. Ali məhkəmədə bu qərarı qüvvədə saxlayır. Sonra 18 iyun 2020-ci il tarixdə Quba rayon məhkəməsinin hökmü var. Öz-öz təqdim eləyərsiz istəmi. Qaybo şöbəsində əməkdaşıdır, gəlin. İcra eləmirlər. Yəni, mən neyiniyim? Siz qaybo şöbəsində müraciət etməmişsiniz. Bu dəfə də biz sizi görürük. İndi gəlin, gedək. Mən cənab... Vətəndaş rəsmi qaydada müraciət etdiyim bildirir. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.